hazırda elmə fobiyanın çox həddən artıq çox növləri məlum olmuşdur. Bunların arasında çox qeyri-adi və bəzən gülünc görünə biləcək fobiyalar da var. Amma acınacaqlı vəziyyət odur ki, insanlar doğrudan da bu fobiyalardan əziyyət çəkir. Amma ən geniş yayılmışları sosial fobiyadır, klostrofobiyadır, dismorfofobiyadır, tanatofobiyadır, yəni ölümdən qorxu, yüksəklikdən qorxu, zoofobiya, heyvanlardan qorxu. Lakin bunların içərisində qeyri-adi fobiyalar da mövcuddur ki, məsəl üçün, mavi rəngdən qorxu, pindirdən qorxu, saqqallı insandan qorxu. Yəni, qeyri-adi fobiyalar həddindən artıq çoxdur və maraqlıdır ki, bu fobiyaların alüdəçiləri də çoxdur. Deməli, ilk öncə sosial fobiyanın yaranma səbəbi əsasən ailədə uşağa özünün qiymətləndirilməsinin çox aşağı səviyyədə olmasının, yəni təşkil olunmasıdır. Burada valideynlərin günahı çoxdur. Burada ətraf mühitin, yəni bağçanı və məktəbin önəmi çoxdur ki, uşaqda özünü qiymətləndirməni tamamilə aşağı salırlar və o artıq şəxsiyyətin formalaşmasında özünü güvən aşağı olduğu üçün sosial fobiya olur. Demək olar ki, insanlar arasında çıxmırlar bu insanlar və ən dəhşətli vaxtda isə onlar ümumiyyətlə evdən çıxmaqdan imtina edir. Daha sonra zoofobiya var. Bu heyvanlardan qorxudur bir növ. Deməli, qulaqlı və tüklü, quyruqlu bütün varlıqlardan qorxmağa başlayırlar. Bunun da dərinliyinə getdiyimiz zaman yenə ailənin o heyvanlara qarşı uşaqlarda yaratdığı aqressiya və deməli, qorxulardan ibarətdir. Daha sonra dismorfofobiya var ki, bu əsasən deməli, qadınlarda olur. Qadınlar xarici görünüşünü heç cür bəyənmirlər. Yəni, ilk öncə bunun ilkin dövrlərində qadınlar müəyyən salonlara müraciət edir, saç kəstirməklə, rəngləri dəyişməklə başlayırlar. Daha sonra isə onları heç nə razı salmadıqda artıq plastik əməliyyatlara deməli, üst tutmağa başlayırlar ki, bunlar dalbadal etməyə başlayırlar və həyatlarını təhlükəyə atırlar. Yəni, bu baxımdan da mütləq burada plastik əməliyyatdan öncə psixoloqla söhbət şərtdir. Daha sonra ölüm qorxulu insanlar var ki, onların hər dəqiqə, hər saniyə ölüm gözlədiklərini düşünürlər və hətta demək olar ki, evindən bayra belə çıxmırlar bu insanlar. Təbii ki, bu fobiyalar insanın özünə və ətrafdakılara yaşamağa, həyatdan zövq almağa çox böyük ziyan vurur.